قال الحسن البصري رحمه الله: حدثني من سمع النبي صلى الله عليه وسلم: أول ما تسأل المرأة يوم القيامة عن صلاتها، ثم عن بعلها كيف فعلت إليه. روى هذا الأثر ابن حجر الهيثمي في كتاب الزواجر عن اقتراف الكبائر، وابن كثير في الbidayah. Tanınmış tabiin Əl-Həsən Əl-Basri rahimehullah deyir ki, Peyğəmbərdən eşidənlər, sallallahu aleyhi və səlləmdən eşidənlər, yəni sahabələr mənə belə dedi: qadının qiyamət günü soruşulacağı ilk şey namazı, sonra isə əri haqqında olacaqdır. Onunla necə davrandı deyə. Bu əsəri İbn Həcər Əl-Heysəmi Əz-Zavacir kitabında və İbn Kəsir Əl-Bidayyə kitabında zikr etmişdir.